Sözüm bittiği an, bilmirəm nə deyim, nə yazım qardaş. Həyat niyə bu qədər zalım, amansız oldu axı? Bir qaz xəbər verir ki, bu sözləri əməkdar artist Könül Kərimova oğlu tərəfindən ehtiyatsızlıqla qətlə yetirilən Nofəl haqqında sosial şəbəkədə yazıb. O balanın günahı nə idi axı? Yazı yazan fələk niyə belə yazdı axı? Niyə? Allah sənə rəhmət eləsin.